Son zamanlar uşaqlar və böyüklər arasında qrip virusu geniş şəkildə yayılmağa başlayıb. Virus simptomlarının adi qriplə müqayisədə daha kəskin olması və təkrara qayıtmağı ilə seçilir. Bəs bu virusdan qorunmaq mümkündürmü? Sıradakı sujeti izləyək. Bir müddətdir ki, insanlar arasında qrip virusu yayılıb. Həm böyüklər, həm də uşaqlarda təsadüf olunan virus sürətlə yayılır və həftələrlə davam edir. Təhlükəli virus daşıyıcılarına əsasən yüksək hərarət, burun axması, boğaz, baş, qulaq, əzələ, sümük ağrıları və şiddətli öskürək narahat edir. Xüsusən qulaqlarda uğultu, tutulma, baş ağrılarından əziyyət çəkdiklərini deyən xəstələr bir neçə gün sonra xəstəliyin yüngülləşdiyini, lakin qəflətən təkrar yüksək hərarətin başladığını deyirlər. Bəs qripdən qorunmaq üçün hansı tədbirləri görülür? Çöldən evə gedəndə əllərimizi qəşəng sabunla yumaq lazımdır. Qrip olmuş adamlardan uzaq durmaq lazımdır. Mümkün qədər əgər o adamlar gizlətmirsə. Elə indicə birinə rast gəlmişdim maşına minib. Görəm qrip də əlin uzadır. Tez-tez əlləri yumaq və müəyyən qədər qoruyucu özü üçün profilaktik, gigiyenik tədbirlər aparmaq, yəni təmizlik baxımından bu xəstəliyi yetərincə qarşısın ala bilir. Xəstəliyin kəskin əlamətləri 2-3 gün davam edir. Təkcə böyüklər deyil, elə uşaqlar da bu virusdan əziyyət çəkirlər. Körpələrdə immunitetin zəif olması yoluxmanı daha da sürətləndirir. Boğaz ağrısı ilə başlayan xəstəlik quru öskürəklə başa çatır. Səhər yeməyi yemədən uşağı məktəbə göndərməsinlər. Çünki bu, uşağın immunitetinin aşağı olmasına, uşağın çox xəstələməyə meyli olmasına gətirib çıxardır. Bundan başqa uşaqda burun tıxanıqlığının olmasına, qrip əlamətlə, öskürək əlamətlərinə fikir versinlər ki, uşağın burnu tıxanan kimi artıq ön tədbirləri görməyə başlasınlar. Uşağın burnunu tez-tez dəniz suyu damlaları və ya serum fiziyoloji məhlul dediyimiz natroxlorla sıx-sıx yusunlar, həmin uşağa çoxlu maye versinlər, varsa boğaz spreyi də istifadə edə bilərlər. Elə orta yaşlılar da qripdən günlərlə əziyyət çəkirlər. Bura yüksək temperatur, baş və əzələ ağrıları, iştahsızlıq, halsızlıq daxildir. Bəs ümumiyyətlə xəstəlikdən qorunmaq mümkündürmü? Yüngül formada ev şəraitində ən azı hava, otağın havasını tez-tez dəyişmək və bol maye qəbul lazımdır. Açıq havada gəzmək lazım ki, bu viruslar da qapalı yerdə olarkən təbii ki, viruslara ağırlaşmalar müşahidə olunur. Əgər bu viruslara qarşı ağırlaşma varsa, təbii ki, mütləq ki, stasionar nəzarət olmalıdır belə xəstələrlə, çünki qrip viruslarının ağırlaşması nəticəsi olaraq meningit ola bilir, ondan sonra otit olur, konnektivit kimi belə deyək, xəstəliklər müşahidə olunur. Bu da təbii ki, qrip viruslarının ağırlaşması ilə bağlıdır və son zamanlar müşahidə olunan qrip viruslarında rotaviruslar və adenoviruslarının çoxluğu daha çox müşahidə olmuşdur. Xəstəliyin yayılması dalğavari xarakter daşıyır. Bu, cəmiyyətdə qripə yoluxan şəxslərin davranışlarından asılıdır. Əgər qoruyucu maskadan istifadə edilmirsə, o zaman bu daha çox insanın yoluxmasına səbəb olur. Hürriyyə Əliyeva, Rizvan Əkbərli, İTV Xəbər.